Videonun sponsoru OyunBazar. Steam ve PlayStation platformaları için oyun açarları ve hesabları satan online mağaza. Mağaza münasib qiymət ve çeşidliyle seçilir. PlayStation 4, 5, Steam ve diğer platformların oyunlarını sərfəli qiymətə təşkil edir. PlayStation hesabları ömürlük, Steam hesabları ise 12 ay garanti aldı. Yaxın zamanda mağazaya EA Play, PS Plus ve sair hesabların əlavə olunması gözlənilir. Gamerlərin əsl axtardığı bir oyun mağazasıdır. Səhifəni təqib eləməyi və yaxından izləməyi unutmayın. Yaxında giveaway'lar var. Hər kəsə salam, Triginta Septim kanalındasınız. Dying Light 2 seriyasına davam edirik. Bəli, bu 2 dənə xiyarla burada görüşdük. Gəldik, aşağı düşdük və buradan aşağı yol var. Və çoxlu-çoxlu pis zombilər var aşağıda. Deyəsən. Ay, bu iş yox, düz yıxıldım. Aha, nəysə. Gedək. Düzmü gəl? Tərk edilmiş otoparkda DAO konteynerini bul. Bulmağına bulaq da. Burası da bundan əvvəl bizi bulmasınlar da yəni. Bunu kapatsam ne olur? Yok, açmaq lazımdır. Diyan, düz mü tuttum temanı? Ultra bənövşəyi ışığı işe salmaq için şeymiş ha bu. Ben niye söndürürüm bunu? Lon paket kimi. Gedey her yerde ultra bənövşəyi. Bu nedir? Götür. Yeni bir silah aldım. Hoppa, bu otopark dediğimiz şey de maşın parkı. Ben de deyirəm otopark ne demek de. Otopark maşın saxlanan yerdir. Ben o xiyarı orada öldürəcəm. O xiyarı mən öldürməsəm olmaz çünkü. Ne oldu? Heç kim oyanmadı. Aha, orada bir tane xiyar var, tərpənən. O tərəfə keçməyimə mane olur. Daha doğrusu ola bilər. Qələt eləyir. Oy. Üzr istəyirəm. Burada zombi var imiş. Burada bir siz nə edəsəz? Əsas çaşıb qumbara atmayasan. Çünki bir var yox şey tökülüşəcək bura. Inhibitor container detected. Mən də hiss elədim detected olduğunu. Orada bir dənə xiyar görürəm. Özdə oyaqdır. Mən o xiyarı nə tərpədim o tərəfə. Kongren aldım. Kongren deməkdir. Aha. Apasındı. Amma bu tərəflərə gəlmək istəmirsən. Gəlmək istədiyi heç görünmür də yəni. Kimdir pırt mən axtaran? Pırt elədi telefona işitdiniz. Pırt elədi telefon. Nəysə tə. Inhibitor gözləyin. Mən hələ baş aça bilməmişəm burdan hara getmək lazımdır. Özde burada da her yerde çoxlu zombi var. Ne ayırım ben bunları? Ben bunları ne ayırım?
Ye görme göbelekten. Yani hemen de burada çoxlu... Bak bu neydi bak. Ah! Bu bunun üçünüymüş. Bəs mənə deyin də. Mən hardan bilim bu bunun üçün. Sən demə göbələkdən başqa şeyimiz də var bizim. Yəni göbələk məntiqindən işləyən. Aaa! Mən də deyirəm hə, gələn gedən onları mənə niyə verir? Oy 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 oy. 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 O çok apasını vəziyyətə düşmüştüm bir anlıq. Çok apasını vəziyyətdəydim. Zombi geldi, məni görmək qərarına düşdü. Qərara düşmək ifadəsi var ki, elə bir ifadə var, mən işlətdim indicənəz. Ya yenə Azərbaycan dilinə təcavüz elədim. Aha, orada, burada, burada nə var? Nəsə, eşələnirəm biraz. Əslində burada güclü bir loot yoxdur, ancaq parça marça böyle zayıf şeyler de hamısı, lazımsız şeyler. Dəyər mi ümumiyyətlə vaxt itirməyə burada? Buralarda zombi mombi yoxdur. Hələ ki yox. Axtar görmə, axtar. Neyse, tema nədir? Burada inhibitor konteyner var. Onu axtarırıq. Aha, buradan çıxış yolu yoxdur. Oradan da uğraş var. Bir dənə uğraşdı. Gel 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 gel. Ha? Aha, et iyisi vurdu ona. Neyse ona dəymirik. Biz siz niye dəymirik? İçeride ancaq zibil yeşiklerdir. Zil yeşiklər də bizə lazım deyil. Qəşək. Abi silahın səsidir. Deyirəm bu nə fısıldayır ala. Dur qəpiklər. İndir görün bunu. Bunu da indirək. Nəsə stealth-la keçməyə çalışırıq. Çünki inanmıram bu burada. Oy. Yadıma çıxır ki, hər dəfə ki, bunlar ölməmişdən əvvəl son səsini çıxardır. Ah, iptal. Davay, davay, davay. F, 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 xotta, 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 xotta. Qəşək. Bizi oyunda burada ultra bənövşəyi işləyir. Vso. Onu başa düşdüm. Ab, checkpoint məntiqindən də başa düşdüm. Buradan bu tərəf onda. Oo, orada bir dənəsi var. Oğreş dayı. Hansı ki yatmır. Oho, səs çıxarmamıq. Deyir kim yatmış, kim oyaq? Hamı yatmış, burada bir dənə bespant. Oo, mən yoxam.
yara bax ya. Bu da belə getdi. Bu da belə getdi. Bunların en optimal variantı... Aa, ayakkabı çıxdı. Ola, üstündən keyfiyyatlı ayakkabı çıxdı. Sən öl. Zombin üstündən keyfiyyatlı ayakkabı çıxdı. Bunlar ancaq belə. Aa, orada ben öşəyi nəsə görürəm. Qəşək. Burası bir dənə doğraş görürəm. Hansı ki yatmayıb. Hamı yatmış, zombi oyaq. Zombi nə üçün oyaq? Zombi həmişə nənəsi yatmamışdan əvvəl çörənin üstünə insan beyni yaxıb verirdi. İndi mən onu nətər şey eləyim bura. Oy, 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 oy. Bu məni görmür ki indi. Hələ ki görmədi. Necə bala? Xiyar sən əsən. Xiyardır. Konkret xiyardır bu. Ona görə də bunu indiririk. Oğraşın vitfasonuna bax. Cındırız. Yaxşı qutardıq canımızı bundan. Zato üstündən bir pakovka un çıxdı. Zor. Bilinçik pişirərik qaydanda. Maymuncuq kolay. Və burada nəsə bənövşəyi bir şey var. Maraqlıdır. Nə var bənövşəyi? Aç görüm, aç görüm. Aha. Bu göbələyə əvəz eləyən rahat spor ayaqqabısı. Vso, elə bu. Ama sarı ayakkabı da, pis ayakkabı değil. Gözü görme, göbele yanı. Göbeleten yi. Bir tane de yi. Bir tane de yi. Aha, başka hiç kim yoktu burada. Bu tərəfdə bir dənəsi var. Bir dənəsi də bu tərəfdə. Nəysə bu bizim iyimizi götürdü. Mənə belə baxanda onu öldürmək mütləq deyil. Aha. Bu tərəfdə bir dənəsi var. O tərəfdə bir dənəsi var. Biz aşağı burada nə gəzirdik? Bura nə gəldik biz? Hə, indi yadıma düşdü, şeyə görə. Nəyə görə? Tərk edilmiş otoparkda DAO konteynerlərini bul. Hə, düzdür, düzdür. Burada DAO konteynerləri var, ona görə gəlmişik. Sadəcə DAO konteynerlərini hansı tərəfdə bulmalıyıq. Hələ ki ancaq bulduğumuz ancaq zombidir də yəni. Onda bu tərəfdən gedək, bunu arxadan öldürək. Bu da belə getdi. Göbələkdən ye. Bir dənə də vur göbələkdən. Bunu da indir. Bunlar son anqırtısını eləməsi olmur da yəni. Hı-hı, bir dənə aşağıda var. Nə qədəmdilər oğraşlar. Biz oradan gəldi ya, düzdür.
Qəşək. Biz oradan gəldiksə bu tərəfə getməliyik. I think this is the military storage area Hubert told me about. Mənə elə gəlir ki, Hubert'ın dediyi hərbi depodur bu. Dağ konteynerlərini araşdır, araşdırmanı araşdırım da apasını vəziyyətdəyəm bu dəqiqə. Çox özdə, hər tərəf zombidir. Bir dənəsi qalxsa, vəsio da eşyəm öldü. Zaten orada göbələk görürəm. Mənə elə gəlir ki, bu bölüm çox yavaş olacaq, çox belə. O vuraş. O oğraşların bir dənə yaxşı tərəfi var. Oy, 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 oy. Oy. Poxa düşdüm. Poxa düşdüm. Düşdüm ya düşmədim. Məncə düşmədim. Get dan olar. Get, get, Pabraski get. Heç kim yoxdur burada. Yoxdur heç kim. Yoxdur heç kim burada, get. Fənəri yandırsam görəcək. Çıxsam görəcək. Öldürmək variantı yoxdur bunun sürətli. Çıx, get damıq. Aha, poxa düşdüm. Poxa düşdüm. Nə qaraq indi bundan? Bir dənə fikrim var əslində. Gəlin bura bunu qoyaq. Ha, nə oldu? Getdi. Oy da. Oy da, hamısını oyatdım deyəsən. Aha, gö asanlaşdırdım da işimi. Gö... Qəşəy, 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 fənər şey qutarır. Nəfəs qutarır. Bir dənə əslində vur göbələyi bədənə. Bunu belə öldürmək lazımdır, yoxsa axıvəy şeydir. Qoy görək. Qoy görək. Ah, gör qısa yol idi da bu indi. Gör bu qısa yol idi da bu ayaqdan onda niyə girmirdin bura? Gör nəsə mən tapmadım burada. Bəni övşəyə lampa var burada, gözü görmə. Aa, bu çıxış yoldu. Aaa, bildim. Bildim, bildim, bildim. Çıxış yoluymuş sadəcə. Bir də burada zirzibil axtara bilərəm. Yaxşı, başa düşdüm.
Inhibitor container göründü. Yaxşı, görünsün də. Inhibitor container. Nəysə, bizi bura bir missiyaya görə göndəriblər. Hansı missiyada artıq üzə yadımdan çıxıb. Amma burada yaxşı şeylər var. Onlar yaxşı şeylərdən biri də elə inhibitor container'dir. Sadəcə inhibitor container'i götürmək üçün birinci bunu indirmək lazımdır. Boğraşdır öləndə həmişə səs çıxarır da. Aha. Aha. Orada bir dənə bənövşəyi şkaf var idi amma açmaqda yoxdur, yoxdur heç kim, yat. Sakitləş, sakitləş. Sakitləş amıq, sakitləş. Ah, elə bura lazım idi, deyilmə? Bənövşəyi konteyner buradadır. İnhibitor konteynerinə oxşuyur, amma o deyil. Görürsünüz, bunu maymuncuqla açırlar. Açmağını aça bilərəm, problem deyil. Çox asan idi. Nə var burada? Qəşək sula, mücəfər, tencək pala. A, qəşək şey aldım deyəsən. 24, 36, 23. Bunu aldım. Of, 35. Tenekə pala. Gözlə, bunu modifiyə eləyə bilərəm. Kıvılcımla. Bəli, mən kıvılcımı istəyirəm. Kıvılcım ən əfsanəvi fırlatıcı alev. Okey, okey, okey. Okey. Buradan görəyə tərəfə gedirik. Aha, burada bunu aça bilirəm. Aç, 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 zombilər gəlməmiş. Aç, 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 aç. Bu zombiləri oyatmır. Bunu götür, satarıq. Əsas odur ki, zombiləri oyatmır. Bir tərəfdən də konteynerlər var burada. Oo, ona bax, sarı bənövşəyi. Aç görmə. Bura nə də belə? Sən nə qəşək yersən belə? Ooo, elə bil. Yekə kinder sürpriz açdım, oğraşdı. Buna bax, nələr var ə burada. Diyan ə, mən hələ indi zəifdən başlayıram də. Bir nənə siz buna baxın. Buna bax, buna bax. Nədir bu? Filtr. Askeri ilk yardım ehtiyacı. Nə bilim, şey bənövşəyi şeydən. Ooo, antika səkic. Not. Not nə poxa yarayır bilmirəm. Oh, bu nədir? Maymuncuq zor. Zor. Mən zor şeyləri severim. Dən. Türlərdə zor çətin deməkdir. Bizdə zor zor deməkdir prosto. Aha. Düzmü tapdım? Düz tapdım. Qəşək. Maymuncuq qırmadan. Üzə inkişaf var. Bu nədir? Un. Hazır yiyəcək. Toz filtrəsi. Oh, yenə nə var? Sigara. Sigara. Bunu da al görün, bu nədir? Aha, orada bir dənə şey var. Yaxındakında. Deyəm, buradan çıxış var. Yox, qayıtmaq lazımdır. Bura deməli, əskər deposudur. Deyilənə görə. Oh, buradan giriş yoxdur. Buradan giriş yoxdur. Buradan giriş bu tərəfdədir. Çıx görüm yuxarı. Deyəm, başa çıxmam. Kimsə girməyə çalışıb bura. Aaaam, dava götür, notu da götür. Dao raporu, malzemeci pike. Malzemeci pike nədir? Malzemeci pike. Neyse götür görüm. Tak tak tak. Başka ne var burada? Kof. Ay, kofi aparatı deyilə bildim. Sevinmiştim. Maymuncuq kolay aç görüm. Davay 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 davay.
O alkohol. Turnağı gözünden vurdu. Bir şişe Riesling Glory. O konyak götürdük. Cubans, the box says. So, başka ne kaldı burada? Ya ben götürmediğim nesi kalıp çünkü 4'ten 5 gösterir. Her şeyi götürmüşüm. Her şeyi götürmüşüm. Bəs onda nə qalıbdı ki belə? Mənə çox maraqlıdır. 4-dən 5 yazır da. A, burada bu. Looks like I got everything of value. Vəsio deyir, lazım olan hər şeyi götürmüşəm görünür. Məncə də day hər şeyi götürmüsən. Hədəf güncəlləndi. Rədd ol çıx. Aha, bir də nəsə oyandı. Qəşəng. Qəşəng. Kayf. Kayf. Hamsa oyandı. Ooo, kayf. Kayf. Telsiz. Kayf, kayf. Çok pis, çok pis. Heç xoşuma gəlmədi. Yaxşı. Deyir inhibitor container detected. Amma hansı tərəfdə demir axı? Amıq demir axı hansı tərəfdədir? Mən bu zibil oyunun əlində qalmışam da. Düş görmə, düş, dənə amıq, düş. Cındırsan mənim məzələnsən mənə. A, bu tərəfdədir. Deyən. Can, oyun mən... Aha, oyun məndə məzələnir. Can, oyun məndə məzələnir. Yazır ki, 23, 22, 21. Amma... Oh, gədələr yoxdur. Wow, bacardın deyir. Tapdın mı Zulayı? Buldum, əl, bəlki, mamuncuqlar için sağ olun. Bəlkə siz niyə buradasınız hələ də? Bu odur mu? Hə, o bizim üçün malları topladığı sağ olsun. Biz büyük bir zahmetdən qurtardı. Çox güzel. Peki sən burayı nereden duydun? Quşlar söylədi. Hə, niyə soruşsan ki? Bu quşun bacağı kırık mıydı peki? Buna nereden bilirsən? Çünkü mən qırdım. Ona neden saldırdınız? Hubert malları kendini alacaqdı. Dodger'a bir şey bulamadığını söyleyecekti. Bunun için bizden yardım istedi. Ama bu işin için becereksiz subi. Üçe bir mi geliyorsunuz? Hoşuma gitti. Ne? Teman tutmadım. Dalaşırıq bunlarla indi. Diyane! Malları paylaşalım. Belki paylaşaq. Sülh içində dağılışa bilərik. Fark etmədən qalibə, ben huzurlu işlər yapmıyorum. Öldürün onu, malları da alın. Mən səni, sənin ananı, sənin bacını, bütün hamını öldürəcəm. Ya bunlar nəzərdə tutam. Gəlin, gəlin növbə ilə bilək, gəlin. Gəlin, oy, növbə ilə dedim, növbə ilə dedim. Tak, gəl. Gəl, hə. Gəl, gəl, gəlin, gəlin, növbən.
Aha. Gör, gör kimler menden dalaşır. Gör kimler menden dalaşır. Buna, buna, buna. Gör kimlerle dalaşıram. Uşaq muşaq mı? Eline çubuklar alıp. Oo. Öyle şey de bacarıram mən. Diyan, bunlar niye böyle güçlüdür? Oh! Ah! Oh! Nəpsdəydi? Nəpsdəydi? Çıxartdığım səs ondan da pis. Oy, qəşək. Di get. Di get. Di get. Bu da bir. Bu da iki, bu üç, bu dört, bu beş. Oy, yıxıldım hala. Olmazak böyle, gəlin. Tək tək. Tək tək, tək tək. Ay yox, tək tək gəlməsəz də olar, problem deyil. Bu birinci bu xiyarı öldürək, bunun canı azdır. Aha, putulka zat da atırlar mənə. Aha, silahın inha olma üzərədir. Bu da belə. Qəşək. Aha, bu qaldı bir dənə. Aha, silah xarab olur. Bu da belə. Pso. Oo. Oo. Mən də deyirəm indi uğraşlar məni ağaracaq da burada. Zota baba silahlar düşdü deyəsən üstlərinə. Qırıq kürək mürək. Götür, götür. İlaç tapdım, hə. Sağ olsunlar. Bayaqdan bunları qırıram. 3 dənə ilaç çıxdı əvəzində. Qəşək, tuka. Aha, burada kimsə var. Ox! Aha, oradakılar məni hiss edir. Onu bildim. Vso, belə baxanda. Nə qaldı ki? Diyan, biz qaranlıqdayıq, indi dərk elədim mən. Karşılaşma. Qabaqda inhibitor konteyner var. Risk eləməyə dəyər mi? Orada inhibitor konteyner var. Diyan. Diyan, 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 diyan. Mən nəyəsə tutmadım. Mən bunun içinə rahat sərbəst girə bilirəm gecələr. Aa, mən elə bilirdim burada kimisə döyüb öldürməliyəm ki bunu açım gecə vaxtı. Sən demə prosta girirsən buradan beləcəniz. Qəşək, buna bax, yığırsan prosta bənövşəyi, sarı şeyləri. Qəşək lootları, burada da çox güclü bir çəkic. Aa, asan imiş, yox asan imiş. Gəl sən burada, bunu götürürsən inhibitor. Bir dənə. Bir dənə inhibitor. İkinci səviyyə taqət, yoxsa bu. Mənə bu lazımdır. Amma can da lazımdır. Gəlin növbətçisini cana sərf eləyərik. Zato indi bunları aça bildik, buna bax. Qəşək. Burası da puanlarımız yoxdur. Yaxşı. Zato çantada bizim çoxlu silahlarımız var. Mən bunu... 3 dənə darıq canı var bunun. Sata biləcəyim şeylər çoxdur. Katana, matana, 34 hasar, antik çəkic, əzici. Çox qəşəng şeylər var, öz aramızdır. Modifiyə eləyim görün bunu. Kıvılcıma heyif şey çatmır. Kablo lazımdır 5 dənə.
5 tane. Ha, 5 tane kablo lazımdı. Kıvılcım. Bubble lazımdı bize. Voltajı koymağına koyduğum bir de bu lazımdı bak. Ağırlıklar. Dayanıklığı artırır. Aha, sual. Sual, mən qarşı tərəfə necə gedə bilərəm? Mən evə getmək istəyirəm. Bəs yolda mən heç kim yeməsin. Hansı tərəfə gedim ondan ötürü? Diyan, mən burada arı pətəyini hiç görməmişdim. Diyan, yox, qaranlıqda elə də qorxulu deyilmiş vəziyyət. Ayda, nə pis səslər çıxır hə. Kimisə çox babat yeyirlər də yəni. Mən kravata tərəf getmək istəyirəm. Ora necə gedə bilərəm bilmirəm. Yolumuz uzaqdır. Ne pisdeydim ha? Yaxşı, yaxşı, yaxşı. Ayda, çox pisdi, çox pis vəziyyətdəyik. Elə bir yerdəyik ki başa düşmək olmur. Başa düşmək olmur. Aa, göbələklər falan var orada. Gözdə, mən bunları bırakıp gedərəm mi? Bırakıp gedərəm mi? Nə olsun buralarda yaxınlardasa zombi gəlir. Göbələk. Yığ göbələk. Zəncəflə oxşuyur. Bunu da yığ, satarıq. Nə artıqsa satırıq. Prosta nə artıqsa satırıq. At görüm, kərpiz lazım deyə mənə. Aha, o tərəfdə ev. O tərəfdə hara gedirik biz? Hubert eşkişaya haqqın eşkiyalar haqqında konuş Hubert'dan. Ha. Yox, mən orada yatmağa tərəf getmək istəyirdim. Qəşəyə ölmədim. Ölmədim, bu da böyük bir şeydi. Gecə koşucu sığınağı. Aa, sığınaqdır. Bir jeneratoru onlar. Yaxş, onaraq. Dəy. Xotta bunu. Qəşək, gecə koşucu sığınağı var. Deməli, bütün şəhərdə belə şeylər var, ha? Qəşək. Bunu bilmirdim mən səndə. İşimizi çox asanlaşdırır. Buna bax, balzat da qoyublar. Ki, septim, gəl. Yat, yat. Hubertin yanına sabah gedərik. Lampanın üstünə çıxmalıdır uğraş. Yat. Yat. Sabah Hubertin yanına gedərik. Deyam, bu nə sirendi çıxır burada? Nəsə, gedək Hubertin yanına görək Hubert nə deyir. Deməli, tema nədir uşaqlar? Mən bir anlıq belə... Gecənin vahiməsinə mi deyim? Yox, yalandan demiş olaram. Prosta fikrimdən çıxdı demək. Ve Hubert'in ayağını qıran adamlar gəldi. Dedilər ki, əşyaları ver. Hubert onları bizə verməliymiş. Əşyaları ver. Yox, ya nəsə tema tutmadım. Vəbşim, əşyalarımızı almaq istədilər. Daha bilmirəm niyə.
Biz de dedi ki variant var idi. Vermek vermemek. Biz de dedik ki gel paylaşalım. Oğraş dedi ki yok ne paylaşmak. Mən səni belə belə. Mən səni elə elə. Dedim yaxşı. Bastıq çırptıq hamısını. Bu qədəm. Qısa özət buydu yani. Aha Nida görürüm aşağıda. Bir de kimse dalaşır aşağı qabaqda. 49 metr. 29 metr burada. Bilinmeyen konum. Tərk edilmiş dükkan. Hə, yaxşı. Lazım deyil mənə tərk edilmiş dükkan zat. Zota burada kimsə var. Diana, Diana bu xiyar. 3 Daxtar üstünü. Qəşək. Qəşək üstündən bir var yox şey çıxdı. Aspirin, alkoqol, nəmnə. Deyəm mən ara gedirdim, yadımdan çıxdı bu şey. Hə, bu yol tərəfə gedirdim, gedək. Mən Hubertin yanına gedirdim. Məsə Huberti öldürmək istəyirdilər, qoymadıq. Daha doğrusu qoymadıq deyəndə bizdə bir şey yox idi. Prosto Hubert qaçdı. Ayaqlarını qırdı prosto. Qaçdı, getdi. İndi heç nə bizim ayaqlarımızı qırmağa gəlmişdilər, malları əlindən almağa. Biz də həyatımızı təhlükəyə atıb gedib mal götürmüşük. Hələ bizə götürüb bunlara verəcəyik. Amma onunla belə dedik ki, gəl paylaşaq da, yəni. O da dedi ki, nə paylaşmaq. Amma onu neçənci dəfədirsə izah edirəm. Yadımdan çıxdı ki. Deyən tutmadı. Tutmadı. Buradan tutacaq amma. Hə, buradan tutdu. Hə, heç nə gələk görək Hubert nə deyir buna. Bu barədə bizə nə deyir Hubert? Əla, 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 çolağam mən. Hop, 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 çıx, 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 bunun üstündən. Bunun üstündən bu tərəfə. Buradan bura. Nə var burada? Diyan. Hə, də düz gəlmişəm. Mən prosto bu maraqlı idi burada. Diyan, siz loxsuz. Bunların dostlarını bunların gözün qabağında öldürdüm, xəbərlər də olmadı. Necə? Diyan onda belə çıxır ki, birini də öldürə bilərəm. O birisi görənə qədər. Gəlin o üstündə qırmızı olan şeyi öldürək. Bunu da buradan salaq. Onsuz da sütlərindən normal bir şey çıxmır. Gəl. Gəl amıq. Gəl amıq qalx. Qalx bacarasan qalx. Evso bu qədər. Mən də deyirdim nəsə normal bir şey olacaqdı indi bunların davası. Burada nəsə var. Amma yox, heç nə yox imiş. Prosto yekə belə zil qutusuna oxşar bir şeymiş. Yəni birini öldürdüm. Hə, birinin meydi buradadır. Bunun üstündən də bir şey çıxası deyil. Baxın, mən onlara hücum eləyəsi deyildim. Mən gördüm ki, onlar agresivdilər, onda öyə hücum elədim. Yoxsa mən belə baxanda sülh sevər adamım. Mən görmüşsünüz də, yəni mən heç milçəyin belə xətrinə dəymirəm. Yəni, burası gedə bir dənə Hubertin... Hubert hanı? Hubertin evinə aradan girirdik, yadımdan çıxıb. Buradan eləmi? Hə, tullan. Tullan. Salam, amıq. Maçetini mənə verirsən. Ayağın nətərdir, deyir.
Elədir, eynidir. Amma əninə sonunda ilişəcək. Nəsə, sonda yaxşı olacaqdır. Hə, super. Bir sualım var. Bahs etdiyin eşkıyalara qarşılaşdım da. Dodgeri gerçəkdən kandırma istədiyini söylədilər. Bəlkə artıq saxlayacaq bir şey qalmadı. Amma bax, tək səfərli bir şey olacaqdı. Dodgeri öyrənməyəcəkdi. Sana iş veren adam neden dolandırmak istedin ki? Bak zaten zar zor hayatta kalıyorum. Bir kerecik de olsa söylediği yerin boş çıktığını söyleyip Zula'nın tamamını alayım dedim. Bu sefer benim durumum iyileşsin istedim. Ve eşkişaylar. İçinde pusu olursa hikayem daha inandırıcı olur sandım. Beni satabileceklerini hiç düşünmedim. Ama ben aptalın tekiydim sonuçta, öyle değil. Hə, elə görünür, loxun yekəsisən. Gidib haydutlarla söz birləşməsi nədir? Söz birliyi eləmsən, boşun da iş birliyi. Az gözlü yapmadım, sadəcə çarəsizdim. Niyə çarəsizdim? Şimdi bacağım qırıq və bir daha nə zaman çalışa bilirim, heç bilmirəm. Onlara nə oldu bu arada? Anasını... Yola saldım. Öldürdüm hamısını. Vay, bəyəm onlara nə oldu? Bula bildin mi? Hamısı məndə. Yalvarırım, Dodger'a bir şey söyleme. Söylersen beni mahveder. Lütfen, her şeyi ona götür. Ona bacağım iyileşmez, çalışmaya devam edebileceğini söyle. Düşüneceğim, adamları nereden buldun? Xiyarlardan tapdım, vabşi, düz deyil. Başta gayet mantıklı görünürdü. Küçük bir pay karşılığında yardım etmeyin əmnə. Sonra manyak Klaus geldi. Hay sizimdir, ne kadar aptalım. Başıma ne işler açtım? Dodger'a bir şey söyleme, ne olar. Yaxşı düşünürüm. Yapma be abi, çalışmazsam açlıktan ölürüm axı. Böyle bir şey bir daha aklımın ucundan belə geçmez. And içirəm. Güldürmə məni. Olanlardan sonra sənin sözünə güvən qalır mı? İnan mənə, dərsimi aldım mən. Bir daha böyle bir şey yapmayacağım. Baxarıq. Neyse, bu deyir ki, apar malları ver mənim o iş verənmə. İş verən bilirsiniz kimdir? Bazarda oturmuşdu, stolun arxasında böyle serioz gədə bizdə mırtdaşır da. Bizə nəsə söz soxmağa çalışırdı, nədir? Oydu. Proses serioz adamıydı, xoşlanmır onu aldadan da kimsə. Bu səbəbdən də bizə yəqin ki oyun seçim verəcəkdi. Ah, yekə nəhəng. Nəhəng ama o qavaqda şey matras qəşək. Nəhənglə dalaşmaq istəmirəm. Sonra dalaşaram sonra. Gedə bir dənə o missiyanı verim görüm o kişi nə deyir. Birinci gedim kişinin yanına. Nəysə seçim var. Biz o adamı sata bilərik, Hubert ayağı qırıq olan. Özünə elə bil ona tapşırmış nədir? Ona iş tapşırmış adamı dolandırmaq istədi, yəni dolamaq istədi. Malları gözü götürüb deyəcəkdi ki, mallar yoxdur orada. O həmən ofalan yerdə. Biz də heç nə aradan çıxacaqdı, çarəsiz idi dediyinə görə. Biz isə indi gedib ya onu sata bilərik, ya da ki deyə bilərik ki, ayağı qırıldı deyə o günə düşdü. Məncə satmayaq. Məncə cındırın yekəsi olsa belə artıq bizsiz o nə bilim, satmaq istəmir adam. Həba bu xiyardır. Eydin, mənə nə gətirdin baxım. Öncəliklə bu filtrləri tapdım. Oo, çox həyəcanlanmadım, amma bunlar iyi bir fiyata gəldən çıxara bilirim. Bunlara nə deyirsən? Bir şişə konyak və bir kutu puro. Sigarla konyak. Bana bunlarla gəldi. O askeri üstə dəyərli şeylər olduğunu bilirdim, bax. Bilirdim depoda dəyərli bir şey var. Gördün Burvan, sağlam malın kokusunu alıyorum rəsmən. Güzel mallar, mal demişken Hubi nerelerdeydi? Beni saklanmaya mı çalışıyordu benden? Benden gizlenmeye çalışırdık ya. Ona yardım edip malları buldum. Hubert seni kandırmaya çalıştı. Kömeyledim, malları tapdıq. Hubert bacağını kırmıştı. Malları onun yerine ben buldum. Bu bir doktora görünsə fəni olmaz. Ya da ən azından dinlərkən biri onunla ilgilənsin. Evet, doktora ihtiyacı olacağı kəskin. Nədən bahsediyorsun? Nə demişlər, eşeğini sağlam bağla. Sonra nə olur nə olmaz deyə bacaqlarını da kır. Guten Tag. Aa, cındır gəldi. Bu manyak sənlə işləyir. Yəni də, əldə seçenek bulundurmaq iyidir.
Ben sen öldürüm, beni sen mi öldürmek istedin? Ne öldürmesi yahu? Ben Klaus'u sadece ganimeti almasını söyledim ama kendisini bazen fazla istekli davranabiliyor. Şerefsiz. Hadi ama asma suratını. Klaus'a bak, arkadaşlarını öldürdüğün için sana hiç de kızmıyor. Doğal seçilip sen onlardan daha güzlüydün. Yine de bu işe yaradın. Hubi'yi nasıl ulaşabileceğimi bilmiyordum ama sonra sen çıka geldin. Sen ayrılana kadar bekledim, sonra da onu ziyaret ettim. Ona ne yaptın? Kırık bacağını ona çok acı veriyordu. Diğerini de kırdım. Dengelensin diye. Dojer'i kaza atmaya çalışanların sonu böyle olur. Delirdin mi hıyar? Bu kadar üzülme amık. Kuraldı, acımasız bir dönemdeyiz. Kurallarımız da acımasız olmak zorunda. O zaten dersini almıştı. Bir daha yapası değildi onu. Öyle mi? Hardan bilirsin? O becerisizin kaç kişiyi kandırdığı bilirsen. Onlar da geçimini sağlamaya mene aileleri olan insanlardı. O herif yüzünden uzun zamandır belasını arıyordu. Başına gelenlere hak etti. Artık kimseyi kandırmaz. Unutma, kuraldı. Qayda-qaydadır. Bütün dünya çökmüşken kurallara her zamankinden çok ihtiyacımız var. Kurallarımız olmasaydı bir sıçan sürüsünden farkımız olmazdı. Sen buna kurallara uymak mı deysen? Senin qaydalarını? Yaptığın şeye bak deyir. Carl mı? O bana dokunmaya cesaret edemez. Hakkında çok şey biliyorum. Herkes hakkında çok şey biliyorum. Lucas'a bile bana saygı gösterdi. Sence onu kim öldürttü? Barney mi, Sophie mi? Barney ve Sophie boylarını aşan bir kum havuzundan oyanan iki küçük çocuk. Neyse bu adamdan hoşum gelmedi ha. Öte yandan ikisi de dəlinin təki. Kafalarında ne tikirlər dolaşıyor bilmeyiz. Ama ben şunu bilirim. Fazla merak iyi yaxşı şey deyir. Hoşum. Curious to kill the cat deyilən bir ifadə var, yəni burnunu artıq yerə soxma deyir. Səndəki potensialı ən başından fərq elədim, amma qarşımdakı kişinin gerçək yüzünü də görmək zorundayım. Al testlərini götünə sox. Test nədir? Sox testlərini. Gələn dəfə özünə başqa qurban seç. Cəsurun, cəsursan, bu xoşuma gəldi. Yenə görüşəcəyik Aiden. Görüşək, nə vaxt istəyirsən. O cındırı öldürəcəm mən bunu. Hara getdi bu? Neyse, bütün əsəb oldum. Zaten xal gəldi bu qədər. Özü pis gəlmədi ha. Alışveriş, nə alışverişi? Bu nə də? Bu nədir? Öğütücü. Bu nədir? Çift cüt əldir belə başa düşürəm. Bu da tək əldir. O, yox. Gözləndiyi qədər də güclü bir şey deyilmiş. Molotov kotleti. Al görün Molotov kotletini. Molokotorita. Gözdə ispan mahlarını oxşadı. Gözdə. Mənə bir siz nə lazımdır? Bıçaqlar lazımlı şeydir. Dəridə lazımlı şeydir. Ağırlıqlarda yaxşı şeydir. Kablolar olsun. Kablolar. Al hamısını. Tüylər. Oksitleyici. Neyse. Bu qiymətli əşyaların hamısını 1300-ə deyir. Gözləyək görək bu neçəyə deyir. Oh, bu nədir? Paslı gürs. Et tuzağı. Bu da 1300. Əslində eynidir belə başa düşürüm. Qiymətli əşyaların hamısı hər yerdə. Zaten burada kablolar var yenə. Kablolar, ağırlıqlar. Bizə bunlar hamısı lazımdır. Alkoqol. Parçalar onsuz da biz də tapırıq. Rəng lazım deyil. Oksitləyici nə poxa yarayır bilmirəm. Paltardan da güclü bir şey yoxdur. Bu yaxşı. 1500 nədir? 1500 nədir? Məzələni səndən mən 1500 ona verəcək şey... Qoynam mı? 30. Gözlə, satmaq lazımdır bu bəzi şeyləri. Və məsəl üçün, lapatqalar. Lapatqalar dayanıqlığı 40-dır hamısının. Bir də bu çubuqlar. Buna mənə heç bir faydası olmaz.
Sıradan çift 50. Bunu da sat geçsin. Bunu da sat geçsin. Əzici şeyler xoşlamıram. Bu da çift 50'dir. Sıradan uzun balta 27. Oh, 18 sat geçsin. 27, 27, 24, 24, 21. Bunu sata bilərik. Bizdə yaşıldı əslində. Bu mənə lazım deyil, əzici. Əslində 29, 27, 27. Dayanıqlığı 40 olan şeyi saxlamağa dəyərmi? Sataq geçsin. Bu nədir? Ev yapımı əl bombası. Hə, bunu almışdıq, yadımdadır. Sonra bizim sata biləcəyimiz şeylərdən nə var başqa? Sat geçsin. Bu nədir? Zırh takviyesi aşağı düşür. Heç nə başa düşmədim. Neyse, satıram. Lazımsız şeylər damısı bu dəqiqə. Yəni, mənə elə gəlir. Amma bu palto qəşək görünür. Xoşuma gəldi. Sırt görünüşünə görə saxlayıram onu. Bunu sat geçsin. Sat, sat, sat. Bu vabşi. Neyse, saxlayaq görək, baxarıq. Bu heç. Hop, şey belə baxanda. Babat pulumuz var, 3700. Gəl görün baba. Nə satın alaq bundan? Qındar zehir lazım deyə. Yakıcı, oh, bizə geç tez lazım olacaq deyə onu götürək pulumuz varkən. Sonra burada bunu gücləndirməyə marazlı hatırası çatmır. Bunu gücləndirə bilərəm, bunu gücləndirə bilərəm. Maymuncuq nədir? Dayanıqlıq orta. Ha, bu məndəki kıvılcım voltaj, ha? Bunu yaxşılaşdıra bilərəm. Temel hasar bonusu plus 4. Temel hasar bonusu. Gəlin belə eləyə. Bu bizə daha önəmli deyimdi. Bu nə də o zibilin adı. Maymuncuq. Oh, bunları ala bilirəm bundan. Dəri. Dəri al. Bıçaqları al. Bunu da al. Kabloları da al. Kablolar çox lazımdır. Al bunu. Bıçaqları al. Aldıq da, başım, bir var yox şey yığdıq. Gəlin bu silahları da bir dənə uyğunlayaq bura. Elektrik voltaj, dən, tutuş. Burada bu lazımdır bizə. Dayanıqlığı artırsın. Gövdəsinə də kıvılcım bırak bir dənə də. Qəşək, indi silahımız ancaq elektrik oldu. Və, ha, 3 dənəlidir, hə. Bu var bizdə bir də. Bunun yerinə bunu qoyaq. Bunun da yerinə... Əslində dayanıqlığı 40 olan bunu qoyaq, neysə. Deyəm, bunu da yaxşılaşdıraq. Gövdəsinə nə qoya bilərik? Alev, fırlatıcı, kıvılcım. Məncə bu çox yaxşı bir şeydir, elə bunu qoşaq. Elektrik dondurur onları, birisi saxlayır onları. Çox yaxşı bir şeydir məncə ona görə. Mənə bir dənə başqa bir şey maraqlıdır. Mən bunları gücləndirə bilmərəm, yox. Mən bunları gücləndirə bilmərəm. Və bu mənə minus verir ancaq fikir verin. Hamısı qoruma verir. Hasar direnici. Nəsə, məncə hələ də öz silah, öz paltararımız daha yaxşıdır. Hələ də. Sonrasını bilmərik. Kimdən danışa bilərik gedib? Aha, burada mal nəsə bir şeydir, mağazindir. Məncə Sofi ilə zaten danışmaq vaxtı gəldi. Məncə Sofi ilə gəlib. Gedək görə bizim sumkada nəsə yenilənib. Bizə sumka düzdür göstərir, zaman zad göstərir. Nə zamanıdır bilmirəm. Oh, ala bilərəm onları. Şunu kullanmaq istədiyini eminmisən bilgi katana. Bu deməli 5 saatdan bir mənə bunu verir. Qəşəng. Mən razıyam bu dəqiqə bundan. Çox özdə. Bunu da hər ehtimala qarşı götürürəm. Sumkada düşsün. Belə bildiyim qədər mən bunu sumkama atmasam. Çantamda var indi. Ha, mən buradan bunu götürməliyəm. İşlətməliyəm. Lazımdır mı bunu mənə indi işlətmək? Kirli katana, bilicə katana.
Bunu götürək hər ehtimala qarşı lazım olar birdən. Gəlin o katananda. Nəysə, yaxşılaşdır, gücləndirməyək. Gücləndirməyək. Onu da başqa bir şey eləyərik. Düşək aşağı. Gedək oradakı mən zombilərin o durduğu karvan var. Mən o karvanı istəyirəm gedib işğal etmək. Daha doğrusu zombilərin əlindən qurtarmaq. Kifayət qədər bombam var, kifayət qədər gücüm var. Mənə elə gəlir ki, çox yaxşı şeylər eləmək olar. Elə deyilmi? Məncə yaxşıdır. Burada Sofi ilə danışmalıyıq. Bir də onun o keçəl... Keçəli nə, vopşim? Keçəli nə deyim, bilmirəm. Getdik. Gedək. O boyda əzələ var, o boyda çəki var. 30 qram ağlı yoxdur. Aha, buradadır o. Gedək izləyək. Mən bənövşəyi şeylər xoşuma gəlir. Gözləyin, indi gözləyin, gözləyin, gözləyin. Sumkada nələr var? Sumkada yem, fırlatma bıçağı, molotov. Sonra. Gecədir deyə lazım deyil bu mənə. Diyan. Bunun yerinə bunu qoyuruq. Si bomba. Bu, bu. Belə baxanda pis o. Gücləndirici nəyimiz var? Getdik. Getdik, getdik. Bu nədir belə? Hə, yer altı hava. Getdik. Görəm bu xiyarlar mənə kömək eləyər zombilər yığıb gətsəm. Ox. Gəl görüm amıq. Gözləyəm bunlar kömək eləyir mənə. Gəlin görüm. Kömək eləyir hə. Sənə kömək eləyir bax. Mən də kömək eləyim onda buna. Nəysə, mən istəyirəm bunları yavaş-yavaş təmizləyim. Bas, öldürdünüz? Mən də çox həvəsli bunu gətirdim ki, bu bizə kömək eləyəcək. Betər oldu. Ayda, ayda, peşman oldum. İndi vicdan əzabı çəkirəm. Ova, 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 breakdan sonuyur bu. O, o, yox, yox, yadıma çıxdı o nədir? Aha, kayf. Ooo, kayf. Kayf. Ooo, şəhərin bütün cındır bez pantovları yığışıb gələcək, bax indi. Bax, bax, bax. Gəlin, amıqlar. Gəlin. Oho, oho, böyle rescue yok. Kakraz mənə şey lazımdı, o iş, ne de onun adı? Jeton. Aa, bunlardan jeton çıxır. Üçüncüsü hana, hep tane. Qəşək. Bunlardan belə deyim, ay sizə, babat jetonlar çıxır. Mən sadəcə indi bu baltanın axırına çıxmaq istəyirəm. Baltanın axırına çıxım, o birsilərə keçərəm, o birsi silahlara. Belə baxanda silahı qəbirmə aparmayacam, ha. Yəni bunlar görürsüz qəbirlərini apara bilmədilər silahı. Çünki heç birinin üstündən silah çıxmır normalini. Kimdir orada kömək istəyən? Ox. Gəlmişsiz necə eləyək, gedək ona kömək eləyək oradakına. Ya öldü, ha yox oradadır. Gedək mən ona kömək eləyək. Kimdirsə. Bilmirəm niyə, amma insanları kömək eləmək istəyirəm bu oyunda. Aa, zombi yiyir bunu. Gözlə, gözlə, gözlə. Aha, aha, ikincisi gəldi. Ana! Yumruqla vurursan sən? Qəşək, parkur. Xal artmadı. Nə, nə versən mənə? Ah, öpürəm. Nə verdinsə qənimətdir yəni. Nə verdinsə Allah canını sağ eləsin. Bunu götür. Çox güclü bir şeydir. Bu oradakı nəhəngin canını az da olsa aparır. Bir də orada... Bir də bunları bir dəfəyə öldürür. Aaa, mən tərəfə uçma, mən tərəfə uçma. Qəşək, səs qaynağı.
Qəşəy, var yox səsləri gəldi. Gəlin görmə, gəlin, gəlin, hardas? Gəlin, gəlin, gəlin. Hardadılar bunlar? Deyəm fikirlərini dəyişdilər, gələsi olmadılar. Gələsi olmadılar, sən öl. Nəysə, indi gəlin başladaq. Baxın, indi görün nə olacaq. Baxın, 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 baxın. Qəşək. Bu daha güclü səs olmalıdır, o daha çox zombi gəlməlidir yəni. Ooo, ooo, var yox səsləri. Narazı zombi səsləri, gəl, gəl, haradasınız? Gəlin bu tərəfdəyim, amıq, aya, aya, aya. Qəşəyv, bonus! Bonus! Artıran var mı? Nə qəşə yandılar ə, hamısı. Nə qay bir şeydir bu. Bin də vur. Növbə ilə, növbə ilə, növbə ilə tələsmin. Hamıya yetik var. Getdilər, qaçdılar. Qaçdı, getdi ə. Amı xara, amı xara, mənim jetonum. Mənim jetonum. Qaçdı, getdi o birisi, nəysə, bir yox, jeton getdi. Bir dənə jeton itirdik. Nə babat yandılar, nə babat yandılar. Çox kayf yandılar. Əv, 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 tələsmə, amıq. Tələsmə, zavr, tələsmə. Tələsmə! Bu da belə getdi. A, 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 görməmişdim səni. Dəyən gözlə, qırmızı, hanı bu? Dayanıqlı az olan silah. A, bu arada şeyimizi artırmışıq deyə, bu nədə bunun adı? Dayanıqlıqdır, nədir bu? Daha çox qaça bildiyi. Aaa! Ef, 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 yemə məni! Belə şey də var burada. Yadıma bilmirdim ba bunu. İndi nə kimi yemiyə bilər deyə bizi. Aaa, buna bax, ha! Cundura bax, ha! Özlə, imindi bu gəlb tutur, ey məni. Özlə, imindi o gəlb tuturdu. Neçədə nə qaldı orada zombi? Mən sırf zombini öldürürəm ki, mənə xal gəlsin. Bu belə getdi. Aha, orada yemək yiyir biri. Burada bir dənəsə var deyəsən. Ox, nə dəydi? Bunların üstündən şey çıxmalıdır. Hə, çünki bunlar günə çıxıb yanırlar. Bir ərzi izad çıxdı bunların üstündən, nəcəb? Al, bunu ye. Aha, o bir silah xarab oldu, bunu bildik. Aha, bu da bildik. Gözdə. Qutardı bomba falan, hə, yox. Oha, oha, oha! Uzaqdan komandalı... Qəşək, qəşək! Moşnuydu, moşnuydu. Ləzzət elədi. Onda belə başa düşürəm ki, elə burada dayamaqla, bomba partlatmaqla mən özümə jeton farm eləyə bilirəm, hə? Sən öl, ona bax, tökülüşürlər, ey. Gəl, gəl, sən gözlədim, gəl. Stolpeyə girdi, yazıq. Aa, bir dənəsi də var. Bunu görməmişdim. Ey, bir yox, lap üçü gəlsin. Oy, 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 oy. Gözlə, gözlə, amıq, gözlə. Bunlar yavaş-yavaş canları gedir. Bu listə ki,
Günüzde diye. Aa, bir de Nesta var. Oh! Oh, ne partladı. Gəlirlər, yavaş yavaş gəlirlər. Qoy gəlsinlər. Qoy gəlsinlər. Molotov kokteyli çox zor temadır. Necə partlamadı? Necə partlamadı? Neyse, onlar o tərəfdədir. Gəlin görmə amıxlar. Mənə bunların jetonu lazımdır, açığı deyim. Qaçma amıx, jeton lazımdır, qaçma. Aha, mən indi hardan bilim hansında jeton var, hansında yox. Allah. Qışqırma üstümə. Aha, mən indi hansında jeton var, hansında yoxdur. Yekə də gəlir, amma eşitmirəm hardadır. Yekə hanı? Həh, gördüm, qaça-qaça gəlirmiş o da. Bu nədir? Hə, mina var burada, onu deyir. Qəşək. Başqa. Yekəni öldürərik. Gözləyin. Yekə qaçmır heç ara. Mənə jeton lazımdır. Mən jetonları harda itirdim yarısını. Çox adam öldürdüm axı. Bu heç. Bunu bildik. Oha. Oha. Əsəbləşdi yekə. Başa düşürəm, amma əsəbləşmə, əsəbləşmə. Əsəbləşmə yavrum türklər demiş. Bu bir, bu iki, bu üç. Ooo, nə qədər şey götürdüm hə? Onda da bir dənə təpik qoyaq, prosto elə belə. Qaz tüpünü fırlat, basılı tutaraq tutuluşdur. Deyəm. Gözəcəm, partlayır mı? Partlayır hə. Qəşək. Yenə gəl, tökülüşürlər elə. Yox, tökülüşmürlər bu dəfə. Burada mənə göstərir, mina var, amma dəyib partlamır axı. Gözəcəm, partlayır mı indi? Qəşək. Qəşək. İndi o birisilər tökülüşür. Gözü görək gəlirmi? Gəlin, gəl amıq, gəl. Buradayım, burada, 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 burada. Tökülüşün, belə, tökülüşün. Mənə elə siz lazımsınız da, siz lazımsınız mənə elə. Nə qədəm çox gəlsəz, o qədəm... O, yox, bu qədəm yox. Əslində yox, gəlin. Belə çox güclü bir şey deyiz. Sırası canamazdı. Və dayanıqlığım öldü. Aha, bu bizim canımız azdır. Oo, nə qəşək fırlandın, hə? Gözlə, gözlə, ə, getmə, ə. Ay, sənin ağzını, üzünü... Hara gedirsən? Mən jetonumu kim ara... aparırsan, ay, so, so. Ah, o da şeydi, yanır. Hə, o da yanır. Hamısı yanır belə baxanda. Ya, yox. Gözlə, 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 gözlə. Səbir ol, səbir ol, səbir ol. Yox, adi zombilərdir bunlar. Adi zombilərdir. Zat, bir dənə silahımı məhv elədim. Full. Görsünüz, üçdə biri qalıbdır silahın. Zato, nə qədər jetonum var indi? Neçə dənə jetonumuz var, paspartu? Aha. Deyəm, mən burada çox öldürmüşdüm axı. Bunlar, hardadır bunların şeyi? Canım az qaldı.
Cəzə canımızı dolduraq. Diyan. Burada hardadır sumkalar? Neçə dənəsini öldürdüm axı? Yığdım hamısını. Yığdım hamısını belə çıxır onda. Yəni yox bu da burdadır. Bir dənə burada. Əl. A buna bax təpizada dözüm şey eləmirlər. Təpiz atınlamırlar. Başa düşmə, mən təpim zəifdir. Gözlə, mən başa düşmədim. Fiso, elə bu. Yəni, o boyda zombi öldürdüm. Yəni, üstündən bu çıxdı. Aa, buna necə zəhləm gedir, ə? Bunu arxadan saxlamaq. Aa, öldü o birisi. Tikə-tikə doğradım, sonra öldü. Bunun üstündən axtaraq. Burada adamı yiyirmişlər. Orada kimsə səslərini işdirəm, boş-boş. Elektrik yox. Aha, elektrik olanda nə olur ki? Yaxşı, deyən. Üstündə nəsə var bunun da. Aç görüm bunları. Davay, davay, davay. Aç, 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 aç. İndi bunların üstündə məntiqə görə güclü bir şey olmalıdır. Hazır yiyəcək. Hazır yiyəcək bu dünyada çox bahalı bir şeydir. Mən eləmədim. Sən öl, mən eləmədim. Aa, kömək eləyin, ha? Vav, vav. Təhlədilər. Kömək eləyin. Nəysə, kim üstünə qaçırdın, amıq? O niyə partladı orada? Niyə, nə partladı orada, babşi? Gəlin görmə. Gəlin bir-bir, mənə jeton lazımdır. Qaşaş. Qaşaş, qaşaş, xoşuma gəldi. Yağlı döyüş gedir. Canım da yağ kimi gedir. Deyən, gözlə, gözlün, yoruldum, gözlün, yoruldum, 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 yoruldum. Gözlüyün, oynayanda növbə ilə oynamaq lazımdır, gözlüyün. Ha, hara getsən? Hara gedirsən, ay cındırıs, hara gedirsən? Şo, bu da getdi. Bu da getdi. Eşkiyalar yenildi. Eşkiyalar kimdir? Da, puan verdilər bizə. Verməyinə verdilər, sağ olsunlar. No, deyən, mən eşki şayasan falan öldürmədim axı. Nə qəşə şey çıxdı ya bunların üstünə. Sabın zat çıxdı bunlar. Yəqin sağ olan vaxtı girənlik çox eləyirlər. Ölənlərin üstünə sabın çıxdı. Mən bilmədim nə oldu orada. Prosta riski partlayış oldu. Və zombilər tökülüşəməyə başladı. Həsə mən sərf elədi. Çünki jeton əldə elədim yenə. Oh, akumulator, akumulator. Can paketi düzətmək lazımdır, özə çoxlu. Diyan, o tərəfdə nə fısıldayır? Burada duram nəsə fısıldayır. Gözdə görək, belə, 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 belə. Aha, bu tərəfdə bir şey. Aha, o tərəfdə deyil. Aha, onda bu tərəfdir. Aha, o tərəfdə deyil. Aaa! Pardon, pardon. Buradadır. Va, buydu. Qəşək. Hazır yiyəcək toz filtri, toz filtri. Belə baxanda vso. Babat şeylər əldə elədik. Bu konvoylardan qəşən şeylər çıxır. Oyda, minam var idi. Öz minama dəyəsiydim az qala. Yaxşı qıtardım. Gedək, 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 evə qaydaq, evə qaydaq. Bilsiz niyə? Əldə elədiklərimizi bəzi şeyləri sataq. Hey, burada silahı zadı təmir eləmək olmur. Deyərdim ki, təmir eləyək silahı. Və artıq növbəti bölümdə də Sofi ilə danışarıq. Görək, Sofi nə deyir bizə. Bizim xatırladım ki, missiyamız Lukasın qatillərini tapmaq. Ki, bizi mərkəzə buraxsınlar. Bütün dəyərli əşyaları satdıq. Minaları al. Minaların hamısı lazımdır. Can paketləri.
Əslində varımız da lazım deyil. Bu lazım deyil. Bu qəşəng bir şeyə oxşuyur, kəsici dözdə. Amma bahadır. Burada bahadır, hər şey bahadır, uğraşdır, bahadır hər şey. Ona görə də elektrik parçaları zadalaq, özümüz silahları gücləndirək. Alkoqol. Molotov kokteylinin resepti niyə yoxdur bizdə? Mən əslində onu gözləyirəm bu dəqiqə. Ki bizə molotov kotletinin reseptini versinlər. Satmağa nəyimiz var? Gözlə, gözlə, gözlə. Bu heç, bu lazım deyil, bunu sat geçsin. Tekəlli pala, neyse, hər ehtimala qarşı bunları saxlayıram. Hər ehtimala qarşı. Kim bilir, bəlkə elə bir vəziyyətə düşdük ki, zombilər tərəfindən yiyilməyə başladıq. Buna baxın, əməlli başlı qaldırdığı 13-22. Məncə kişi ilə babat şeylər qaldıra bilərik burada biz. Satın almaq. Mənə zəhər lazım deyil, zəhərdən mənə bir xeyir gəlməyib hələ ki. Hasar. Hasar artırır. Və baxanda bunu bir dəfən qaldıra bilərik. Deyən. Birinci can paketini artıraq. Can paketini artıraq. İkincisi dayanıqlıq takviyesi. Bunu artıraq. Sonra da onsuz da heç... yox, artıra bilirik. Fırlatıcı alev. Bir də bunu artıraq. Bu bizim silahlarımızı gücləndirir. Buradan da 37 dənə kablo alaq. Qəşəy 37. Alkoqol alaq. Böyük ehtimal molotov kotletini düzətməyə imkan verəcək. Özünüz gördünüz də molotov kotleti çox güclü bir şeydir. Hurdalarımız onsuz da itə tökdü. Pigmentlər lazımdır mı? Baxanda, hərəmizdən bir dənə puan var. Daha doğrusu hər tərəfdə bir dənə puan var. Gözləyin. Kusursuz blok. Şimdi kusursuz blok yaptığında düşmanlar daha üzür tökəcək. Maraqsız bir şeydir. Havadan təkmə. Bu yaxşı bir şeydir. Bunu götürək nə vaxtsa istifadə edərik. Burada bu var. Zarar görmədən iniş yapa biləcəyin yüksəkliyi artırır. Bu yaxşı bir şeydir. Sonra bu da yaxşı bir şeydir amma lazımdır hələ ki. Bu nədir? Daha sürətli. Sağa sola daha sürətli. Gəlin bunu götürək. Bu məni konkret narahat edir arada. Özüm ora bura çırpıram. Tez ölürəm. Bunu bildim. Bu nədir vabşi? Maksimum takatı artırır 120 saniyəlik. Ayda bu mənə lazımsız idi. Mən səhv saldım. Ay içinə bəhməz. Mən səhv saldım bunu. Bunu çox pis səhv saldım. Bunu mən indi güncəlləsəm nə olur? Deyəm, nə qarır? Mən heyb bunu yeniləyə bilmirəm, görürsünüz. Bu silahımı əldən gedir təəssüf ki. Ona bir dənə bunu modifiye eləyək deyəm də. Mən voltaj, akkumulator, voltaj, dayanıqlıq. Gəlin bir bunu eləyək. Bu çox bir şey, güclü bir şeydir, özünüz görürsünüz. Bir dənə kıvılcımı qoyaq. Bir dənə də buradakı voltajı qoyaq. Çox yaxşı bir şeydir. Neysə, silahımız ancaq elektriklə gedəcək hələ ki. Daha güclü şeylər göstərir, amma lazım deyil. Nəysə, bu bölümü burada bitirirəm artıq, yəqin ki. Növbəti bölümdə gedib Sofi ilə danışacaq. Sofi ilə danışacaq və görək bizə nə missiyalar verir. Ümumiyyətlə, Sofi bizə nəyə lazım idi. Mən sizlə burada sağollaşıram. Növbəti videolarda görüşənə deyək.